Sana kurban oğlum ay dayı. Ay dayı ne oldu? Ne işte? Görmürsən, ata muğamla qulaq asıram ya, Allah. Dayı bəs mən də onu deyirəm. Mən atan mazən gələmişdi babam. Deyir ki oğluma denə mənə bir 20-30 manat pul göndərsin. Evə produkt alaq. Aboy yeriyir. Daşından qırıldı. Qoy cəhənnəm olsun. Sən bilmirsən mənim o kişiyi görən gözüm yoxdur. Gədə. Ay dayı nətər bəs bəyəqinin ata muğamına qulaq asmırsan burada? Qoy cəhənnəm olsun. Mənim ata muğamına qulaq asmaqdan xoşum gəlir. O kişiyi görən gözüm yoxdur. Sən də görün mən zat dediyim məsələni həll elədin. Hə dayı UFO'larla danışdım. Sana bir dənə 20 milyon dollara bir dənə tariyaka danışmışam. Da oturup sürəsən probka da görməyək. Səni narahat olma. Haraldı baş oğlu. O tarikadan birinin de özün al. Narahat olma daim ölme. Ay Allah bu yuxudu sən məni bu komadan ayıtma. Ay müəllim, axır ki tapa bildiniz müəllim. Ay dayı bu kimdir? Bunu tanımırsan o kanallarda da xəbərçi verilişini aparandı da. Hər gün xəbərlər efirə getməmiş, gəlir bütün xəbərlərimi danışır, ondan sonra gedir efirə verir. Niyə geyikdim hə? Müəllim üzürlü sayını, bax bir çox yekədi, bayaqdan azıb qalmışdım. Nömrənizi də bilmirəm ki, sizə yığım xəbər edeyim. Nətər bilmirsən hə mənim nömrəmi? Bir dənə bir. Birə basırsan, yesə basırsan. Düşəcəm ma, ot xəbərləridir. Bildiyiniz kimi oliqarx müəllim Lionel Andres Messi Azərbaycana gəlib. Nə Messi hə? Messinin heç mən zənginləşmirəm. Yəni ma Messi haqqında məlumat versə, gələn ildə baş oğlu Ronaldonu özüm çağıracağım. Eşitdik, kanal dəyişmə olacaq. Bugünkü hava proqnozumuz havanın dəyişkən buludu Dur, olacaq. qız, dərd ol buradan, hava, aşıq. Bir hava tıngıllat. Şehir deyəcəm. Davay. Qaranquş uça bilməz. Dəryada qaça bilməz. Baş oğlu, bu aşığı elə qoyaram. Don! Vur əlimi şeytan, ha, başqa şey deyirəm. Don vurar, yata bilməz. Başımı xarab elədin. Başım ağrır. Dayı başın ağrırsa sana YouTube'dan mənə qəşəng mahnı açım qulaq as. O YouTube'dan mahnıya sən qulaq asıb yatarsan. Mən bunun səsini eşitməzsəm, yata bilmirəm. Balaca, kodda. Benim pul dayım var, benim canım gözüm